Döymə sənətinin bir neçə min illik yaşı var. Ən qədim döymələr Misir piramidalarından tapılıb. Zaman keçdikcə döymələrin müxtəlif formaları meydana gəlib. Tədricən ağac, daş, metal üzərində döymə və digər sənət növləri yaranıb. Növbəti reportajımızda da elə bədii döymə sənətindən danışacağıq. Qəhrəmanımız mis lövhələrdə bu üsulla müxtəlif sənət əsərləri yaradır. Əlvan metal üzərində yaxşı əsər yaratmaq üçün iti göz, böyük ustalıq, ən əsası da işini sevməyin vacib olduğunu bildirən müsahibim Zeydulla Ağayev Xaçmaz rayonunun Mürşidoba kəndində yaşayır. 40 ildən çoxdur ki, bədii döymə sənəti ilə məşğul olur. Deyir, uşaq yaşlarından rəsm çəkməyə böyük həvəs olub. Buna görə də tətbiqi xalq sənətkarlığının bir çox sahələrini asanlıqla mənimsəyib. Əlvan metal üzərində işləyirik. Əlvan metaldakı heç bir zaman korroziya uğramır, heç bir zaman xarab olmur. Yəni, bu əsərlərin ömrü yüzilliklərlə ölçmək olar ki, bu əsərlər yaşayır, yaşayacaqlar. 17 yaşından bu işə başlayan sənətkarın ilk əl işi 1973-cü ildə hazırladığı Sülh adlı əsəridir. Deyir ki, əlvan metallar üzərində istənilən obrazı yaratmaq mümkündür. Tarixi qəhrəmanlarımızla bağlı, istəyir müasir qəhrəmanlarımızla bağlı, istəyir müxtəlif insanların yübleyinə, ad gününə bağlı, portret formasında Şahlarsın, cizgi filmlərin qəhrəmanlarını. Yəni, istənilən mövzuda işləyib hazırlamaq olar bu əsərləri. Müsahibim ixtisasca dil ədəbiyyat müəllimi olduğu üçün əsərlərinin sırasında görkəmli ədiblərimizin portretləri üstünlük təşkil edir. Bununla yanaşı, milli atributlar və simvollar da onun müraciət etdiyi mövzulardandır. Emalatxanası olmasa da, o bütün bu gözəl sənət əsərlərini evinin bir köşəsində yaradır. Buna görə də hər kəs Zeydulla müəllimi sənətin vurğunu hesab edir. Arzusu bu sənəti əbədi yaşatmaq olan qəhrəmanım övladlarına və nəvələrinə də bu peşənin sirlərini aşılayır. Könül Quliyeva, Emin Vagifoğlu, Space, Xaçmaz.